Dövlətimizin başçı ölkələrimiz arasında əlaqələrin yaxşı səviyyədə olduğunu qeyd edərək, beynəlxalq təşkilatlar, o cümlədən BMT, İslam Əməkdaşlıq Təşkilatı, qoşulmama hərəkatı çərçivəsində fəal əməkdaşlığın həyata keçirildiyini vurguladı. Prezident İlham Əliyev iqtisadi sahədə əlaqələrə toxunaraq, bu müstəvidə də fəaliyyətin intensivləşdirilməsinin və ticarət dövriyyəsinin artırılması imkanlarının araşdırılmasının zəruriliyini bildirdi. Dövlətimizin başçısı həmçinin insanlar arasında fəal təmasların təşviqinin ikitərəfli münasibətlərin inkişafı baxımından önəmini qeyd etdi. Prezident İlham Əliyev Abdullah Vahab Osmanın səfirliyi dövründə ölkələrimiz arasında ikitərəfli əlaqələrin uğurla inkişaf edəcəyinə əminliyini ifadə etdi. Dövlətimizin başçısı vurğuladı ki, Azərbaycan qoşulmama hərəkatına sədrliyi dövründə həmişə beynəlxalq hüququn aliliyini və qoşulmama hərəkatının təməlini təşkil edən Bandung prinsiplərini rəhbər tutmuşdu. Prezident İlham Əliyev 30 ilə yaxın müddətdə Azərbaycan ərazilərinin işğal altında qalmasına və Ermənistanın bu ərazilərdə törətdiyi dağıntılara, Azərbaycanın mədəni irsinə qarşı vandalizm əməllərinə toxunaraq regional əməkdaşlığı nəzərdə tutan post-münaqişə dövrünə aid sülh gündəliyinin həyata keçirildiyini bildirdi. Səfir Abdullah Vahab Osman, Əlcəzair Prezidenti Abdülmacid Tebbunun salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Əlcəzair dövlətinin başçısına çatdırmağı xahiş etdi. Abdullah Vahab Osman, Əlcəzairin BMT nizamnaməsinin prinsipləri və məqsədlərinə, o cümlədən ölkələrin milli suverenliyinə, ərazi bütövlüyünə hörmət etməyə və daxili işlərə müdaxilə etməməyə tam sadiq olduğunu qeyd etdi. Səfir ikitərəfli münasibətlərin daha da inkişaf etdirilməsi üçün səylərini əsirgəməyəcəyini bildirdi. Səfir Abdullah Vahab Osman Azərbaycanın qoşulmama hərəkatına sədrliyini yüksək qiymətləndirdiyini vurguladı. Qazaxıstanda fövqəladə vəziyyət rejiminin pozulması ilə əlaqədar ümumilikdə 1500-dən çox şəxs məsuliyyətə cəlb edilib. Bu barədə Qazaxıstan prezidenti Kasım Jomart Tokayev kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının video konferans formatında keçirilən iclası zamanı danışıb. Bəs ekspertlər bununla bağlı hansı fikirdədirlər? Qazaxıstan hakimiyyəti aparılan o sərt siyasətin, xalq belə deyək də nümayişlərinin yatırılması istiqamətində aparılan sərt siyasətin, ondan sonra kollektiv təhlükəsizlik təşkilatının qüvvələrinin Qazaxıstana dəvət edilməsindən, Rusiya başda olmaqla bu orduların dəvət edilməsinin müəyyən bir siyasi ideolojik əsaslandırmasını aparmalıdır. Bu mənada Qazaxıstan hakimiyyətinin səsləndirdiyi fikirlərin siyasi zəminini, geosiyasi zəminini də anlamaq mümkündür və daxildəki faktorları da anlamaq mümkündür. Çünki Tokayev, mən belə hesab edirəm ki, öz milli belə deyək də ordu və polis güclərinin təhlükəsizlik qüvvələrinin xalqın tərəfinə keçmə ehtimalını görərək bir şəkil ilə kollektiv təhlükəsizlik təşkilatından, yəni Rusiyadan hərbi yardım istəmiş oldu. Bu mənada baxdığımız zaman məsələnin xarici faktorlar baxımından əgər burada Sorosun və ya Qərbin belə deyək də əgər belə bir ideya var ki, Rusiyanın bütün sərhədləri boyu Rusiya üçün problemlər yaratmaq, Rusiyayı çevirmək. Əgər bu strategiyadan bəhs edilirsə, Qərbin buradakı hesabları qədər Rusiyanın da hesabları var. Və nəticə itibarilə baxdığımız zaman Rus ordusunun Qazaxıstanda daxil olması hələ dəqiq deyil. Bu nə zaman Qazaxıstan torpaqlarını tərk edəcək? Gərçi verilən açıqlamalara baxdığımız zaman bunun qısa müddət ərzində baş verəcəyini düşünə bilərik. Çünki Tokayev de dedi ki, artıq deməli ölkə üzrə nəzarət təmin edildikdən sonra, təhlükəsizlik bərpa edildikdən sonra bu qoşunlar ölkəni tərk edəcək. Yəni burada hələ biraz gözləmək lazımdır. Bu geosiyasi proseslər hansı məzrəyə doğru gedəcək? Biz bilirik ki, Rusiyanın da Orta Asiya'dan bağlı hesabları var. Oranın ölkənin arxa bağçası olaraq görürük. Xüsusilə Qazaxıstanın İrəlidə bir yeni SSR modeli, bənzəri bir ittifaq modelinin formalaşdırılması hədəf var Rusiyanın. Bu hədəf doğrultusunda əlbəttə Belarusdan sonra Qazaxıstanın, Orta Asiyanın da gündəmə gəldiyini bilirik. Bu mənada da bu proseslərin kimin nə açıqlamalarından asılı olmayaraq sonuçlarının, nəticələrinə baxmaq lazımdır ki, düşünürəm ki, bir müddət səbr etmək lazımdır ki, görək proseslər hansı məzrəyə doğru gedir. Tokayev həmçinin hüquq mühafizə orqanları və silahlı qüvvələrin ölkədə vəziyyətin sabitləşməsi üçün fəal şəkildə işini davam etdirdiyini deyib. Qeyd edib ki, hazırda təhlükəsizlik xidmətinin əsas səyləri terrorçuların yerinin müəyyənləşdirilməsi və saxlanılması üzrə operativ tədbirlərin reallaşdırılmasına yönəlib. Tokayev bildirib ki, Qazaxıstanda baş verən hadisələr bir mərkəzdən idarə olunub. İnstitutov Upravleniya Zaxvat Vlasti. Burada söhbət dövlət çevrilişindən gedir. İndi artıq aydındır ki, diqqətlə planlaşdırılmış əməliyyat kritik mərhələyə qədəm qoyub.
regional hakimiyyət, hüquq mühafizə orqanlarının, strateji obyektlərin, bankların və telekanalların binalarına olunan paralel hücumlara diqqət yetirdikdə bu qənaətə gəlmək olur ki, bütün döyüş əməliyyatları bir mərkəzdən idarə olunurdu. Terrorçular tərəfindən hava limanları ələ keçirildi. Dəmir yolları və avtomobil yolları bağlanmışdı. Təcili tibbi yardım əməkdaşlarının, yanğın söndürənlərin fəaliyyəti bloklanmışdı. Blokirovalasi работа скорой помощи и пожарных. Qasım Jomart Tokayev əlavə edib ki, Birləşmiş Millətlər Təşkilatının məlumatına görə Qazaxıstanda keçirilən etiraz aksiyaları zamanı 1000-ə yaxın insan xəsarət alıb. Qazaxıstan Daxili İşlər Nazirliyinin yenilənmiş məlumatlarına görə isə 17 təhlükəsizlik əməkdaşı öldürülüb. Aşif Şükərim Elçin Əsəd yenilik gündəlik bilgi paylaşımı üçün. Türkiyənin Ermənistandakı xüsusi nümayəndəsi rəsmən təsdiqlənib. Bununla bağlı sərəncamı prezident Rəcəb Tayyib Ərdoğan imzalayıb. Sərəncama əsasən səfir Sərdar Qılıc Türkiyənin Ermənistandakı xüsusi nümayəndəsi vəzifəsinə təyin edilib. Qeyd edək ki, Sərdar Qılıc Türkiyənin Amerika Birləşmiş Ştatlarında səfir olub. Onun rəsmi Ankaranın İrəvanda xüsusi nümayəndəsi təyin edilməsində məqsəd Türkiyə və Ermənistan arasında münasibətlərin normallaşdırılmasıdır. Bəs qardaş ölkə ilə Ermənistan arasında münasibətlərin normallaşmasının Azərbaycana hansısa bir faydası olacaqmı? NATO üzvü olan ölkə ilə birbaşa təmaslar Ermənistana həm də siyasi spektrdən olduqca böyük uğurlar vəd edir. Çünki baxın Paşinyan nəyin üzərində hakimiyyətə gəldi? Paşinyan anti-Rusiya kampaniyası üzərində hakimiyyətə gəldi. Paşinyan və onun komandası qərbdən aldıqları dəstək hesabına hakimiyyətə gəldilər və təbii ki, bu dəstək də elə-belə verilməmişdi. Onların qarşısında olan bir nömrəli şərt ondan ibarət idi ki, gələcəkdə Rusiyanın regiondan tədricən çıxarılması məsələsində Ermənistan da öz payını ortaya qoymuş olsun. Bura həm 102 nömrəli hərbi bazanın Ermənistan ərazisindən çıxarılması daxildir, həm Rusiyanın aktiv şəkildə Ermənistana iqtisadi müdaxiləsinin qarşısının alınması məsələlərə daxildir və s. Bu baxımdan da NATO üzvü olan Türkiyə ilə münasibətlər Ermənistana bu baxımdan da olduqca faydalıdır. Bütün bunlar isə Azərbaycanın müttəfiqi ilə, belə demək mümkünsə, düşmən arasında olan bu gün münasibətlərin normallaşmasından ən çox qazanan isə heç şübhəsiz ki, Azərbaycan oldu. Xüsusi nümayəndələrin ilk görüşü bu ay keçiriləcək. Ermənistanın arzusu ilə bu görüşü Moskvada keçiriləcəyi nəzərdə tutulub. Xatırladaq ki, qarşı tərəfin Türkiyə üzrə təyin edilmiş xüsusi nümayəndəsi isə Ermənistan parlamentinin sədr müavini Ruben Rubinyandır. Bəs görəsən görüşü niyə görə məhz Moskvada keçirilməsi nəzərdə tutulub? Bu xüsusi bir əhəmiyyət daşıyırmı? Görüşün harda keçirilməsinin düşünürəm ki, elə bir əhəmiyyəti yoxdur. Çünki ilk görüşdür və Rusiyada keçirilməsi də normaldır. Çünki Rusiyanın hal-hazırda həm Türkiyə ilə, həm də Ermənistanla kifayət qədər normal münasibətləri var və bu baxımdan da ilk görüşün də orada keçirilməsi məntiqə uyğundur. Amma bu demək deyil ki, elə görüşlər davamlı olaraq məhz Rusiya ərazisində keçiriləcək. Bundan sonraki görüşlərin hər hansı bir digər ölkənin ərazisində və gələcəkdə o cümlədən də Türkiyə və Ermənistan ərazisində keçirilməsi də planlaşdırılır. Onu da qeyd edək ki, yaxın günlərdə İstanbul və İrəvan arasında aviareyslərin açılması da planlaşdırılır. Aşif Şükərim Elçin Əsəd yenilik gündəlik bilgi paylaşımı üçün. Ukrayna və Gürcüstanın heç vaxt NATO üzvü olmayacaqları ilə bağlı Rusiya dəmir zəmanət lazımdır. Bu barədə Cenevrədə Rusiya-Amerika Birləşmiş Ştatları dialoqunda Moskvanı təmsil edən Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov bildirib. Rusiyadakı müəyyən dairələr, xüsusən hərbi dairələr də yaxşı başa düşürlər ki, indiki şəraitdə NATO-ya artıq üzv olmuş Şərqi Avropa dövlətlərinin bu təşkilatdan ayrılması məsələsi kifayət qədər çətin bir prosesdir. Lakin bu şəkildə tələblər irəli sürməklə, mövqeyini bu şəkildə sərt bir şəkildə ortaya qoymaqla Rusiya çalışır ki, hələli Şərqi Avropada və postsovet məkanında NATO-ya üzv qəbul edilməmiş, lakin üzv olmaq istəyən dövlətlərin NATO-ya girişi prosesinin qarşısını alsın, bunu müəyyən bir beynəlxalq razılaşma çərçivəsinə salsın. Çünki biz bilirik ki, müəyyən dövlətlərə Rusiya Federasiyası müxtəlif hərbi, iqtisadi və siyasi təzyiqlər vasitəsilə bunun qarşısını almağa çalışır, müəyyən dövlətlərə postsovet məkanında mane olmağa çalışır və kifayət qədər Rusiyadakı hərbi
siyasi idarəçiliyə də məlumdur ki, bu uzun müddətli şəkildə belə davam edə bilməz. Ətrafında olan bütün ölkələrə açıq şəkildə müdaxilə etmək, müəyyən belə deyək, hərbi təsir imkanlarından istifadə etmək bu şəkildə davam edə bilməz. Bu baxımdan Rusiya çalışır ki, bunu NATO ilə əldə olunmuş müəyyən bir beynəlxalq razılaşma sənədinə salsın, bir beynəlxalq hüquq prinsipinə çevirsin və bu şəkildə də gələcəkdə öz ətrafında olan, yəni Rusiyanın çevrəsində yerləşən coğrafi baxımdan digər ölkələrin NATO üzvlüyünün qarşısını alsın, NATO-nun özünə məxsus məqsədlər naminə inkişaf etdirməyə çalışdığı Rusiyanı çevrələmə siyasətinin qarşısını alsın. Bir daha qeyd etmək lazımdır ki, həm NATO üzvü olan ölkələrin, o cümlədən Amerika Birləşmiş Ştatlarının, həm Rusiya Federasiyasının bu məsələlərlə bağlı özlərinə məxsus olan geosiyasi, geoiqtisadi, hətta maraqları vardır və tərəflər öz maraqlarını müdafiə etməyə çalışırlar. Eyni zamanda dünyanın, yeni dünyada yeni bir nizamın qurulması üçün nüfuz mübarizəsi aparırlar. Bu prosesdə həm Rusiya Federasiyası, həm Amerika Birləşmiş Ştatları və onun NATO-dakı müttəfiqləri qarşı tərəfdən maksimumu tələb edirlər ki, ən azından diplomatiyanın qaydalarına uyğun olaraq minimum şərtlərə nail olsunlar. Ryabkov əlavə edib ki, bizlər də ki, 2008-ci ildə Buxarest sammitində qəbul edilmiş formul, yəni NATO-nun Madrid formulu geri götürülsün və aşağıdakılarla əvəz edilsin. Ukrayna və Gürcüstan heç vaxt Şimali Atlantika Alyansının üzvü olmayacaq. Biz boş söhbətlər aparmaqdan, yarı vədlərdən, tez-tez bağlı qapılar arxasında danışıqlarda baş verən yanlış şərhlərdən bezmişik. Qarşı tərəfə inanmırıq. Bizə dəmir beton, hüquqi əhəmiyyətli təminatlar və vədlər yox, zəmanətlər lazımdır. Heç vaxt NATO üzvü olmamalıdır, sözü lazımdır. Bu, Rusiyanın milli təhlükəsizlik məsələsidir, deyə Ryabkov vurğulayıb. Akif Şükərim, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Azərbaycan ərazisində Türkiyənin ictimai yayımçısı TRT 1 televiziyasının yerüstü yayımı dayandırılıb. Bu barədə Türkiyə Radio Televizyon Qurumu Genel Müdürlüyünün Bakı Bürosu tərəfindən Radio Televiziya yayımı və PEK rabitəsi istehsalat birliyinə müraciət daxil olub. Xəbərdə bildirilir ki, müraciətdə TRT 1-in Azərbaycan televiziyası ərazisində kabel televiziya şəbəkələri və internet üzərindən yayımının kifayət hesab olunduğu vurğulanıb. Bu baxımdan yerüstü yayım üçün əlavə maliyyə vəsaitinin ayrılmasının məqsədə uyğun hesab olunmadığı və TRT1-in yerüstü yayımının 2020-ci ildən etibarən dayandırılması xahiş edilib, deyə istehsalat birliyindən bildirilib. Buna görə də Milli Televiziya və Radio Şurasının razılığı ilə 2022-ci il yanvarın 5-dən etibarən Teleradio İstehsalat Birliyi tərəfindən Azərbaycan ərazisində TRT1 televiziya kanalının yerüstü yayımı dayandırılıb. Yeniyetmə və gənclərin asudə vaxtlarının sağlıqlı və daha yaxşı keçirmələri üçün Qubada artıq şimal bölgəsindən olan yeniyetmə və gənclər üçün Türk oxçuluğu kursları açılır. Çölçü oxçuluq kursları adlanan bu oxçuluq kurslarında yeniyetmə və gənclər babalarımızdan bizə miras qalan qədim oxçuluq gələnəkləri ilə tanış olacaq, bu ənənənin yaşadılmasında və dirçəldilməsində yaxından iştirak edəcəklər. Bundan başqa oxçuluq böyüməkdə olan uşaq orqanizmi üçün çox faydalıdır. Belə ki, oxçuluq uşaqlardakı diqqət dağınıqlığını aradan qaldırır, özgüvəni artırır. Oxçuluqla məşğul olmaq qol, ayaq və bütün digər bədən əzələlərini möhkəmləndirir, düzgün nəfəs alma vərdişi yaradır. Onurğa sütununun düzgün inkişafına müsbət təsir göstərir. Skaliozun onurğa əyriliyinin müalicəsində uşaqların orqanizmi üçün çox vacib olan böyümə hormonunu gücləndirərək bədənin sağlam böyüməsinə dəstək olur. Mən kursun açılmasını çox sevinirəm ki, bütün uşaqlar gələcək. Mən bəzi kinolarda görürəm ki, oxçuluq bəzi insanların çox böyük bir xəyalıdır. Oxçuluq eləyəndə, birinci oxçuluq atanda, birinci tarazlığımıza fikir verməliyik və ayaqlarımıza diqqət etməliyik ki, oxçuluq düz atdığımız yerə düz getsin. Quba rayonunda oxçuluq kursunun açılmasına görə çox sevinirəm. İnanıram ki, tez bir zamanda kursun bütün yerləri dolacaq və bütün şagirdlər oxçuluq kursuna cəlb olunacaq. Qubada da belə bir kursun açılıb, uşaqların kursda iştirak edib sertifikat alması və bundan sonra yaxşı professional oxçu kimi olub festivallarda iştirak edilməsi məni sevindirir.
balacalıqdan mənim arzum olub və məşğuliyyətim olub ki, oxçuluq atmaq və yenə də mən inanıram ki, ora gedib, yəni oxçuluq dərneyində daha yaxşı yəni oxçuluq öyrənə bilərəm. Mənim bir qədər məlumatım artdı. Burada oxun necə qurulması və yaxud da ki, onun nədən hazırlanıb, nədən hazırlamadığını, nədən hazırlanıb, hazırlamadığını bildim. Buna görə də mən çox şadam. Sonra Qubada yeni kurs açılıb, oxçuluqla aid. Mən bunu çox sevindim ki, burada oxçuluqla aid kurs açılıb. Burada bütün uşaqlara tövsiyə edirəm ki, gedib orada oxçuluqla bağlı bəzi məlumatlar alıb və orada ox atmağı öyrənsinlər. Çölçü oxçuluq kurslarında dərslər həftədə 2 dəfə olmaqla 120 dəqiqə keçiriləcək. 3 aylıq kursu başa vuran yeniyetmə və gənclərə xüsusi sertifikatlar təqdim ediləcək. Oxçuluq kurslarını bitirənlər oxçuluq festivallarında və etno festivallarda iştirak etmək şansı da qazanırlar. Xanım Xatun, Vilayət Əkbər, Akif Şıxkərimli, Yenilik Gündəliyi bilgi paylaşımı üçün. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 12-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman, çiskin olacaq. Şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-5 dərəcə, gündüz 7-9 dərəcə isti. Bakıda gecə 3-5, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarına gəldikdə bölgələrimizdə hava əsasən yağmursuz keçəcək. Lakin axşam bəzi qərb rayonlarında yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 8-13 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq.